Hoş gördük hər birinizi, aziz dostlar. Salamlayıram sizi. Azərbaycan TV yenidən efirdədir. Və Azərbaycan TV-nin bugünkü mövzusu da siyasi diyaloqla bağlıdır. Bilirsiniz ki, ölkədə siyasi hakimiyyətin iradəsi ilə artıq siyasi diyaloqa start verilib. Bununla əlaqədar olaraq Azərbaycan Respublikasının Prezidenti Administrasiyasında müvafiq şöbə də formalaşır və bu istiqamətdə fəaliyyətini davam etdirir. Məlumat üçün onu diqqətinizə çatdırım ki, hətta bugünə qədər artıq 50-yədək partiya ilə görüş keçirilib, diyaloq qurulub. Və buradan çıxış edərək demək mümkündür ki, artıq Azərbaycanda siyasi diyaloq baş tutub. Ümumiyyətlə, bu siyasi diyaloq nədir? Çox güman ki, bu sual hər birinizi maraqlandırır. Siyasi diyaloq bir ölkənin ictimai-siyasi hadisələrinin nizamlanmasında, müzakirəsində, tənzimlənməsində, ümummilli maraqlarla bağlı ümumi qərarların verilməsində, vahid mövqədən çıxış edilməsində iqtidarla müxalifət bütövlükdə siyasi palitrada fəaliyyət göstərən qüvvələr arasındakı bir ünsiyyət formasıdır. Düşünürəm ki, Azərbaycanda bu prosesin başlanması çox uğurlu bir məsələdir. Çünki siyasi diyaloqun baş tutması ayrı-ayrı siyasi qüvvələr arasında müxtəlif siyasi dünya görüşünü, siyasi mövqeyi, siyasi ideyanı paylaşan insanlar arasında, qüvvələr arasında vahid fikrin formalaşması, ölkəmizin perspektiv inkişafı baxımından ümumi nöqteyi nəzərdən çıxış etməsi çox vacib bir amil idi və bu da baş tutdu. Amma çox təəssüflər olsun ki, Azərbaycanda siyasi diyaloqun baş tutmaması üçün çalışanlar da oldu. Doğrudur, bu artıq keçmişdir, keçmişdə qaldı və keçmiş bir hadisə haqqında nə üçün danışırıq? İstəyirik ki, bizim tamaşaçılarımız da, izləyicilərimiz də, dostlarımız da, bütövlükdə Azərbaycan ictimaiyyəti də bilsin ki, ölkəmizin inkişafına hansı məsələ xidmət göstərirsə, həmən prosesi dayandırmaq, onu əngəlləmək istəyənlər var. Və Azərbaycanda siyasi diyaloq məsələsi ortaya çıxarkən Real Partiyası, Müsavat Partiyası, Ümid Partiyası və digər müxalifət partiyaları bunu müsbət qarşıladığı bir halda yalnız Azərbaycan Xalq Cəbhəsi Partiyası və Milli Şura bu prosesə qarşı çıxdı. Və ortaya elə gülünc iddialar, elə tələblər qoydular ki, məcburi qaydada özləri siyasi diyaloqdan imtina etdilər. Və avtomatik olaraq özlərini bütün proseslərdən təcrid vəziyyətində saldılar. Yəqin hər biriniz xatırlayırsınız ki, Real Partiyasının sədri İlqar Məmmədov və Realın idarə heyətinin üzvü olan digər nümayəndəsi haqqında Ali Məhkəmənin qərarı oldu və bu qərarla onlar bəraət almış oldular və təzminat da əldə etdilər. Məhz bundan sonra Əli Kərimli, Azərbaycan Xalq Cəbhəsi Partiyasının trolları və Milli Şuranın üzvləri hansılar ki, bugünə qədər özlərini cəmiyyətin ziyalısı hesab edənlər Real Partiyasına qarşı təhqir hücumlarına başladılar. Təsəvvür edin ki, Milli Şuranın bugünə qədər ziyalı deyib önə çıxardığı Eldəniz Quliyev İlqar Məmmədov haqqında təhqiramiz bir ifadələr işlətdi. Yəni, bütün bunlar onu göstərdi ki, Azərbaycan Xalq Cəbhəsi Partiyası və Milli Şura bu ölkədə inkişafa xidmət edən nə varsa ona qarşı çıxmaqdır, onu əngəlləməkdir. Bugünə qədər Əli Kərimli iddia edirdi ki, onlar diyaloq tərəfdarlar. Bəs nə oldu? Niyə diyaloqa getmədiniz? Yaxud sualı başqa cür qoyaq. Siyasi diyaloqda iştirak edən siyasi qüvvələrə qarşı niyə kampaniya aparırsınız? Məqsədiniz nə ibarətdir? Əgər siz bu ölkənin inkişafında, bu xalqın inkişafında, tərəqqisində maraqlısınızsa, niyə çox vacib olan siyasi diyaloq prosesini əngəlləyirsiniz, mani olursunuz? Və yaxud götürək İlqar Məmmədovu, onun haqqında bəraət qərarı verildi. Məgər sən Əli Kərimli, Milli Şuranın üzvləri, AXCP-nin trolları bir neçə il öncə sosial şəbəkələrdə toz duman qaldırırdınız ki, İlqar Məmmədov həbsdən azad olunsun ki, İlqar Məmmədov siyasi məhbusdur. Bəs nə oldu, indi təhqir edirsiniz? Demək ki, sizin üçün siyasi məhbus anlayışı yoxdur. Demək ki, sizin üçün müxalifət daxilində də birlik kriteriyası yoxdur.
sizin için yalnız şahsi maraqlarınız var. Bugün eğer siz İlqar Məmmədovu təhqir edirsinizsə, sabahları siz hakimiyyətə gəlsəz, İlqar Məmmədov kimləri azadlıq meydanında dediyiniz kimi asarsınız da. Yaxşı, o zaman başka bir sual verək. İlqar Məmmədov haqqında bəraət qərarının çıxması nə üçün Əli Kərimini bu qədər qıcıqlandırdı? Bir halda ki, Əli Kərimi özünü dırnaq arası ana müxalifət hesab edirsə, beynəlxalq aləmi güya ona dəstək verdiyini iddia edirsə və real sədri İlqar Məmmədovu sıradan bir müxalifətçi hesab edirlərsə, onun haqqında olan bəraət qərarına Amerika Birləşmiş Ştatlarının, Fransanın, Almanyanın, Böyük Britaniyanın səfirliklərinin, Avropa İttifaqının və digər Avropa institutlarının nümayəndələrinin müsbət bəyanat və fikir verməsini niyə Əli Kərimi qəbul edə bilmir? Ha, demək ki, burada artıq məqsəd ortaya çıxmış olur. Belə çıxır ki, Əli Kərimli İlqar Məmmədovun timsalında artıq özünə rəqib görür. Əli Kərimli elə bundan qorxur ki, İlqar Məmmədov Avropa institutlarının, Amerika Birləşmiş Ştatlarının müəyyən demokratik təşkilatlarının və digər 5-ci kolonu maliyyələşdirən siyasi dairələrin maraq dairəsinə daxil olar və beləliklə də Əli Kərimli sözün həqiqi mənasında Azərbaycan xalqı üçün necədirsə, həmən qüvvələr üçün də tarixin zibilliyinə atılmış olar. Bax, səbəb bundan ibarət, əziz dostlar. Əli Kərimli və onun trolları bu səbəbdən son bir neçə gündür ki, İlqar Məmmədov qarşı hücumlara başlayıblar. Bəs bugünə qədər Əli Kərimli iddia edirdi ki, təhqir, söyüş Azərbaycan Xalq Cəbhəsi Partiyasına aid deyil. Amma faktlar onu göstərir ki, Əli Kərimlinin təbliğatı da, siyasi fəaliyyəti də məhz təhqir üzərində qurulub. Götürək elə onların ən parlaq nümayəndəsi olan Məhəmməd Mirzəli. Məhəmməd Mirzəli Fransada oturub, hər gün təhqirlə reportajlar həyata keçirir. Sosial şəbəkə hesabına da baxsız görəcəksiniz ki, bu insanın fəaliyyəti, davranışı yalnız təhqirdən ibarətdir. Və yaxud da Əli Kərimin əmisi oğlu İnqilab Kərimov. Oturub Fransada, o da ağzına gələni danışır. O da söyüşlə danışır, təhqirlə danışır. Götürək Əli Kərimin ən qatı tərəfdarlarından, radikal tərəfdarlarından olan Qabil Məmmədovu. Qabil Məmmədov hər bir efirinə söyüşlə başlayır və söyüşlə də bitirir. Budurmu Əli Kərimin siyasi əxlaqı, siyasi dəyəri? Yəni, Əli Kərim bugünə qədər düşünürdü ki, Azərbaycan xalqı bunu görmür. Yəni, o bu qədər mi sadəlövdür ki, düşünsün ki, təhqirlə siyasət yürüdən, siyasi mübarizə aparan birisinə xalq dəstək verəcək? Xeyr, heç bir halda. Təhqir, siyasi inkarçılıq, öz düşərgədaşına qarşı təhqirlə hücum, seçkidən qaçmaq, siyasi dialogdan qaçmaq, bütün bunların hamısı Əli Kərimin iflasını labüdləşdirib, Azərbaycan Xalq Cəbhəsi Partiyasının da outsider rolunu almasına səbəb olub. Bax, bütün bunlar son günlərin hadisələrinin əsas səbəbləridir. Elə bu səbəbdəndir ki, əziz izləyicilərimiz, son bir neçə həftə ərzində Əli Kərimin güya internetin kəsilməsi, güya Azərbaycan Xalq Cəbhəsi Partiyası üzvlərinin təqib olunması fonunda bir yalan kampaniyası həyata keçirilir. Bütün bunların əsas məqsədi, bax qeyd etdiyimiz kimi, siyasi dialog prosesinə mane olmaq, orada iştirak edən siyasi partiyaları isə bu prosesdən çəkindirmək idi. Bütün bu məsələləri ona görə təhlil edib diqqətinizə çatdırırıq ki, əziz izləyicilərimiz, baş verən hadisələrə bir tərəfli qaydada baxmayasınız. Və sizə hər birinizə aydın olsun ki, bu Əli Kərimli, onun tərəfdarları, Cəmil Həsənli, Gültəkin Hacıbəyli, Sevinc Osman qızı, Qənimət Zahid və digərləri yalandan başqa heç bir şey danışmırlar. Yaxşı olar ki, sizin hər birinizdə, əziz izləyicilərimiz, prosesləri təhlil edəsiniz. Siz də öz görüşlərinizi, fikirlərinizi sosial şəbəkələrdə paylaşasınız. Və Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvləri, onun trolları bir daha görsünlər ki, xalq o qədər də sadəlövh deyil və xalq onların həyata keçirdikləri çirkin oyunları çox yaxşı başa düşür. Sağ olun dostlar, hələlik. Əli Kərimlidən bu millətə kömək olmadı, kim onun başına oldu? Elə İlham Əliyev yaxşı.